Gülnare oğluyla üz-üzə gəldi. Gülnare, səni bizim əməkdaşlarımız oğlunla üz-üzə gətirəcəklər. Həmin görüşdə baş verənlər hamını şoka salacaq. Atanın ölümü bir ailəni paramparça etdi. 4 kızım var, 3-ü buradadır, 1 Azərbaycandadır. Ölüm ayağında olan ananın son istəyi. Mən ölsəm balalarım düzdə qalacaq. Qızı aldadaraq Pakistana aparıldı. Nə ziyarətə götürür, anladıb apardılar. Ana, sən axtarırama gəldi. Bu Pakistana neçənci ildə getdi? 3 ildə öldürdü ortada. Onun qızına həqiqətən bir işkəncələr verilir. Qaynatası döyür, əri döyür, incidirlər. Bugün saat 16'da sen aktarırım da.